45 min manata ev axtarıb tapa bilməyən dostlarımız, yaxşı ev tapa bilməyən dostlarımız, bu videoya sona qədər baxın. Ərazi Xırdalan şəhəri, Xəzinə Palas Şadlıq Sarayı, Gülnar Şadlıq Sarayına yaxın bir məsafədə. 119 saylı avtobus dayanacağına 150 metr məsafədə. Ümumi sahəsi 65 kvadrat olan tam təmirli iki otaqlı evin bu günə nağd qiyməti 44.500 manat. Gedirik həmən evin çəkilişinə. Qısa olaraq dostlarımızın nəzərinə çatdırmaq istədiyim bir iki nüans var ki, bəzən ev axtaran dostlarımız bizlərlə əlaqə saxlayırlar. Deyirlər uzaqdan gəlirik. Sənədində hər hansısa bir problem varmı? Və yaxud da ki, sənədində hər hansısa bir əmma varmı? Narahat olurlar. Buradan həmin dostlarımıza səslənirəm ki, bizim də iş görən dostlarımız bilməlidirlər ki, əgər hər hansısa bir sənədində problemi, əmması varsa, biz həmin evin satışı ilə məşğul olmuruq. Evləri sizə təklif etməmişdən öncə həmin evlərin sənədinə baxırıq, yoxlayırıq, ondan sonra artıq sizlər üçün təklif edirik. Biz hər hansısa bir başqa sahədə çalışaraq, daşınmaz əmlak sahəsinə ikinci bir iş kimi baxaraq bu işə biz məsuliyyətsiz, laqeyd yanaşa bilmərik. Biz öz maddi təminatımızı yalnız daşınmaz əmlak sahəsində sizlərə xidmət göstərərək təmin edirik. Biz bilirik ki, hər hansısa bir sahədə çalışırıqsa və o sahə üzrə müştərimizin, daimi gəlirimizin olmasını istəyiriksə, bizim düzgün çalışmaqdan başqa ikinci bir çıxış yolumuz yoxdur. Tam rahat şəkildə əlaqə saxlayın. Biz bilirik ki, bu sahədə sizlərə xidmət göstərmək tək əlimizə bir video cihaz alıb evləri çəkib göstərməkdən ibarət deyil. Biz sizlərə bu sahədə xidmət göstərməyin nə qədər ağır və məsuliyyətli bir iş olduğunu bilirik. Ona görə də əlaqə saxlayın, işlərinizi qısa müddət ərzində həll edək. Ərazi bir daha qeyd etdiyim kimi, baxın bu yola 119 saylı avtobus dayanacağına 150-100 metr məsafədə iki otaqlı ev. Gedək evdən çəkilişə davam edək. Gəldik çatdıq həmən sözü gedən evə. Çəkilişə qonaq otağından başlamışam. Əsas giriş qapısından vaxt itirmədən tanış olaq bir-bir. Qiymət qeyd etdiyim kimi 44.500 manatdır. Bu günə 44.500 manat. Əsas giriş qapısıdır qarşıda gördüyümüz. Həyət hissəsi ilə tanış olaq ilk başda elə. Baxın kiçik bir həyəti var, paltar asmağa, oturmağa, durmağa. Çardaqlı, kiçik də olsa həyəti var. Keçək. Dəhliz sahəsidir. Sağdan soldan fərqi yoxdur. Başlayaq bir-bir tanış olmağa. Qiymət 44.500 manatdır. Xırdalan şəhərində 119 saylı avtobus dayanacağına 150 metr məsafədə yerləşir. Ərazidə qaz, su, işıq, bütün kommunallar fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. İki otaqlıdır, mətbəx sahəsi ayrıdır. Girişdə və yaxud da ki, zalın baş hissəsində deyil. Adətən bu qiymətə olanlar da mətbəx sahəsi zalla birgə və yaxud da ki, giriş hissəsində olur. Amma bu evimizdə bütün otaqlar dəhliz vasitəsilə bölünür. Qiymət 44.500 manatdır. Sağ olun, salamat qalın.